Mömini mübahis etmək məqsədilə yox, fayda vermək niyyətilə tənqid edər. İman gətirməyən insanlar bir-birinin qüsurlarını acıqlandıqları üçün mübahisə məqsədilə deyirlər. İstədikləri qarşı tərəfin qüsurunu düzəldərək gözəl axlaqı yönətmək deyil. Yalnız öz mənfəətlərinə zərər gəldiyi zaman qarşı tərəfi tənqid edirlər. Özləri ilə bağlı olmayan mövzularda isə qarşısındakı insanın yanlışları onları maraqlandırmır. Möminlərin tənqidi isə dalaşmaq, gərginlik yaratmaq, qarşı tərəfi alçaltmaq, təhqir etmək, təkəbbür göstərmək məqsədi daşımır. Möminin hədəfi yalnız Allahın rızasıdır. Tənqidi də rəhmani niyyətlə edir. Allah Quranda müsəlmanlara bir-birinə yaxşılığı əmr edib pislikdən çəkindirməyi əmr etmişdir. Buna görə də mömin qarşı tərəfin səhvini onun yaxşılığı üçün fayda vermək niyyəti ilə deyir. İman gətirən hər insan bunu unutmamalı. Mömin qardaşı ona məsləhət verirsə, onun haqqında şübhəyə düşməməli. Sözlərinin ardında pis niyyət axtarmamalı və tənqiddən narahat olmadan nəticə çıxarmalıdır. Allahın müsəlmanlara verdiyi bu məsuliyyət möminlər arasındakı dostluğu, mehribanlığı, yaxınlığı, inamı artıran dəyərli əxlaqi xüsusiyyətdir.